Sosial şəbəkələrdə tanınmış ifaçı Damlanın müğənni qismində iştirak etdiyi toya polislərin baskın etməsi ilə bağlı video yayılıb. Biqaz xəbər verir ki, yayılan məlumatlara görə hadisə Rusiyada baş verib. Belə ki, Rusiyanın Sankt-Peterburq şəhərində keçirilən Azərbaycanlı ailənin toy məclisində hüquq-mühafizə orqanları toyu saxlayıblar. Səbəb kimi isə qonaqların tapançadan havaya açdığı çox saylı atəşlər olub. Rus polisi toy iştirakçılarının hamısını nəzarətə götürüb. Qeyd edək ki, toyda məşhur müğənni Damla da müğənni kimi iştirak edib. Həmin videonu təqdim edirik.